kanalımıza müraciət edən Aytən Babayeva bildirir ki, o ürək və beyindən əməliyyat olunub. Lakin yenidən əməliyyat olunmasına ehtiyacı var. Deyir ki, həyatı aparatlara bağlıdır, vəziyyəti ağırdır. Vətəndaş Azərbaycan Respublikası Prezidenti və Vitse Prezidentindən, eləcə də Azərbaycan xalqından kömək istəyir. Təfərrüatlar video müraciətdə. Mənim ürəyimdə, bir də beynimdə əməliyyat olunmuşam. 2018-ci ildə avqustun 30-u əməliyyat olunmuşam. Mən yenə əməliyyata getmək istəyirəm. Getməliyəm də, əməliyyat olunmalıyam. Mənim kömək lazımdır. 12 min dolar pul lazımdır. Mənim kömək lazımdır. Ağır xəstəyəm. Ürəyimdə aparat var, bir də ki, başımın belə nahiyəsində aparat var. İlham Əliyev və Cənab İlham Əliyev və xanıma Mehriban xanım. Çox xahiş edirəm, mənim kömək olun, dəstək olun. Mənim aparatla yaşayan insanım. Aparatım da budur. Bunu mən ürəyimə qoyuram. Belə bir şeydir, işləyir. Aparat da ürəyimdə işləyir. Baxın, işləyir. Belə bir xəstəyəm mən. Bu da toxudur. Toxudur bu da. Çox xahiş edirəm. Dəstəyinizə ehtiyacım var. 12 min dolar mənə pul lazımdır. Çox xahiş edirəm sizdən. Mənə dəstək olun. Millətim, xalqım, mənə kömək olun. Çox xahiş edirəm sizdən. Millətim, mənə kömək olun. Cəmaat, bacılar, qardaşlar, mənə kömək olun. Bir qızın həyatı sizin əlinizdədir. Çox xahiş edirəm. Mənim atam xəstədir, xərçəng xəstəsidir. Mənim başqa yerdən gəlirim yoxdur. Yalnız sizə üzümü tutub sizdən istəyirəm köməyi. Ümid edirəm ki, kömək edəcəksiniz. İstanbulda əməliyyat olmuşam. Və əməliyyat olmuşam. Malicə almışam Medipolda. Moskvada, Çeçenovda yatmışam 15 gün. 15 gün yatmışam Çeçenovda. Və Bakıda müalicə almışam Medera Hospitalında müalicə almışam. Bu da cavablarım.